Baş separatçı Arayik Artunyanla Vitali Balasanyan Şuşanın kəndlərində səfərdə olublar. Dağlıq Qarabağdakı separatçı terrorçu rejimin başçısı Arayik Artunyan Şuşa rayonu ərazisində bir sıra yaşayış məntəqələrini gəzib və bunu əks etdirən video reportajı Facebook səhifəsində paylaşıb. Separatçıların Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan da onunla birlikdə olub. Onlar Şuşanın Turşusu qəsəbəsi, Salatın kənd, Böyük Qaladərəsi, Kiçik Qaladərəsi kəndlərinə gedib, erməni hərbi postlarına baş çəkib, yerli sakinlərlə görüşlər keçiriblər. Xatırladaq ki, həm Artunyan, həm də Balasanyan Azərbaycan dövləti tərəfindən Interpol axtarışına verilib.